Dünyanın siyasi gündəmi o qədər qarışıq, o qədər təzadlıdır ki, nəyin, nə vaxt və necə, niyə baş verdiyini analiz etmək belə bəzən çətin olur. Belə bir mənzərə fonunda bəşəriyyətin böyük təhlükə ilə qarşı-qarşıya qaldığı bir dönəmdə beynəlxalq təşkilatların güclü dövlətlərinin üzərinə daha böyük vəzifələr düşür. Bu baxımdan Özbəkistanın Səmərqənd şəhərində Şanxay Əməkdaşlıq Təşkilatının zirvə toplantısının keçirilməsi tam yerində və zamanında baş tutan bir platforma hesab olunur. Siyasi təhlilçilərin fikrincə bu toplantı dünyada mövcud olan bir sıra problemlərin müzakirəsinə, eləcə də gələcəkdə mümkün həllinə müsbət təsir göstərə bilər. Bu mühüm tədbirdə Prezident İlham Əliyevin iştirak və çıxış etməsi də çox önəmli bir hadisə kimi dəyərləndirilir və ölkəmizə əlavə dividentlərin gətiriləcəyi deyilir. Təbii, bizim əlaqələrimiz möhkəmlənməlidir və cənab Prezident həm bu fürsətdən istifadə edərək orada dövlət başçıları mövcud idi, Azərbaycanın bağlı, Ermənistanla bağlı, onların son provokasiyaların açıqladı. Ancaq eyni zamanda Azərbaycanın əməkdaşlıq üçün açıq olduğunu da orada elan etdi. Siyasi şərhçilər onu da bildirirlər ki, Şanxay Əməkdaşlıq Təşkilatının Azərbaycanla əməkdaşlığı Prezident İlham Əliyevin yürütdüyü çox qütbli xarici siyasətin uğurlarından biridir. Azərbaycanın daha çox əməkdaşlığı Avropaya yönəlib. Biz bütün Avropa təşkilatlarının üzvüyük və bizim həm dövriyyəmiz iqtisadi, həm ayrı əlaqələrimiz daha çox Avropaya bağlıdır. Ancaq tarixən biz üçün Mərkəzi Asiya və Şərqdə yad deyildi. Necə ki, Türkiyədə NATO-nun üzvüdür, Avropa bütün təşkilatlarının üzvüdür. Ancaq onun da bu təşkilata, bu əməkdaşlığa marağı var. Ona görə həm Azərbaycan, həm Türkiyə prezidentləri bu tədbirdə iştirak etdilər. İqtisadçılar da Azərbaycanın bu toplantıda iştirakını iqtisadi əməkdaşlığın genişləndirilməsi baxımından əhəmiyyətli hesab edirlər. Onların qənaətinə görə bu ölkəmizin beynəlxalq əlaqələrində yeni səhifə açmaqla yanaşı, onun iqtisadi və digər mühüm parametrlər baxımından daha da güclənməsi deməkdir. Nəzərə alsaq ki, dünya iqtisadiyyatının tədricən gücünün qərbdən şərqə transferi məsələləri var. Çin iqtisadiyyatı, şərq iqtisadiyyatı, sakit okean hövzəsi ölkələrin iqtisadiyyatı sürətlə inkişaf edir və bu yükdaşımalar üçün alternativ marşrutlara getdikcə daha çox zərurət yaranır. Bu aspektdə Şanxay Əməkdaşlıq Təşkilatının ölkəmiz üçün gətirə biləcəyi faydalar çoxdur. Yükdaşımaları, beynəlxalq yükdaşımaların ölkəmiz ərazimizdən cəlbində uğurlu fəaliyyət davam etsə, bu həm ölkəmiz üçün tranzit gəlirlərinin artmasına, həm məşğulluğun təmin edilməsinə, həm ölkəmizin strateji əhəmiyyətinin artmasına, həm də qoyduğumuz investisiyaların, yatırdığımız investisiyaların rentabilliyinin yüksəlməsinə gətirib çıxaracaq. Onda deyək ki, Şanxay Əməkdaşlıq Təşkilatı 2001-ci ildə Qazaxıstan, Çin, Qırğızıstan, Rusiya, Özbəkistan və Tacikistan tərəfindən Şanxayda təsis olunub. Hazırda bu təşkilatın 8 üzvü Qazaxıstan, Çin, Rusiya, Qırğızıstan, Özbəkistan, Tacikistan, Pakistan, Hindistan, 4 müşahidəçi üzvü Əfqanıstan, İran, Monqolistan, Belarus və 9 dialoq tərəfdaşı Azərbaycan, Türkiyə, Şri-Lanka, Kamboca, Nepal, Ermənistan, Misir, Qətər, Səudiyyə Ərəbistanı var. İranın təşkilatın üzvlüyünə qəbul edilməsi, Misir, Qətər və Səudiyyə Ərəbistanının isə dialoq tərəfdaşı statusu almasına dair artıq siyasi qərarlar qəbul olunub və prosedur məsələləri tamamlanmaq üzrədir.